Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiye ve Rusya prezidentleri Recep Tayyip Erdoğan'la Vladimir Putin arasında telefon danışığı baş tutub. Qafqaz Info TRT xəbərə istinadən xəbər verir ki, söhbət zamanı iki lider Putin'in Türkiyəyə səfəri ilə bağlı razılığa gəliblər. Bununla belə səfərin tarixi açıqlanmayıb. Eyni zamanda tərəflər bir sıra məsələlər ətrafında fikir mübadiləsi aparıblar.